Bakı şəhəri Bakıxanov qəsəbəsi Məktəbli küçəsi ev 6-da yaşayan 1980-ci il təvəllüdlü İmanova Məqsudə Telman qızı Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsinə şikayət ərizəsi ilə müraciət edərək bildirib ki, qızı 1998-ci il təvəllüdlü İmanova Nərminə Sevindik qızı sentyabr ayının 5-də 2014-cü il tarixdə təxminən saat 17 radələrində yaşadığı evdən xəbərsiz çıxıb gedib və bir daha geri qayıtmayıb. İmanova Nərminə Sevindik qızının əlamətləri çəkisi 41 kilogram, boyu 149 santimetr, gözlərinin rəngi qəhvəyi, arıq sifət quruluşuna malikdir. Saçı qara rəngdə, çiyin səviyyəsində olub, evdən çıxan zaman əynində yaşıl rəngdə şalvar, sarı rəngdə köynək, ayağında yay ayaqqabısı olub. Nərminə İmanovanı görən və ya hər hansı məlumatı olan şəxslərdən Sabunçu rayon polis idarəsinə 012-425-0202, 012-428-0202 və 012-425-4915 nömrəli telefonlara zəng edərək məlumat vermələri xahiş olunur.